Yenə Sadiqlə tütləşmişik. Ha, bu dəfə səfərimiz Dubayadır. Düşmüşəm ən arxıya, Sadiq qalıb qabaqda. Yerlərimiz ayrı düşüb. Ha, bu da Dubaydır, palmadır, şəftəli ağacıdır, nədir görsənir. Qardaşından ayrı qalmaq hissi necə idi? Əlaydı, əslində pisdir. Səhli güllü aeroportumuz. Bizdə restoranlara vururlar bunu. Çölün istisi burada ha, Sadiq. Hə, üzü hiss edirsən ki, hava istidir. İstidir, hə, aeroportdan çıxan. Yay, havasına düşdürür. Bismillah. Yol gedərkən telefonuma sos siqnal zat gəldi, dedi, mən görsən məndə ağırmışam. Telefonda siqnal gəldi, dedim, Harun, yenə neyirəmsən də, burada bir cərimə zat gəlib bizə. Burada məsələ nə imiş? Əgər qabaqda bir ağır qazı olubsa, nəsə körpüdə bir hadisə falan varsa, hamı telefona SMS-lə belə uyarı göndərirlər ki, ehtiyatda olun. Əlimdə bayaqda dur dedim, mən dedim, mən sizə azar azad olacaq, xəbərdarlıq gəlir. Bu elə bizi göstərdi. Otelimizə çatdıq. Görək otelimiz necədir? Otelimizin adı Parkin by Radisson. Özü də abı da otelin qabağında zatda, həblə maşınlar zatlar yarışır. Hiss elədik ki, bahalı Dubaya girmişik. Otel pulundan əlavə hər günümüzə 15 ayət. Bizim pulla 7 manat turist vergisi verməliyik. Çox gözəl qoxu gəlir burdan. Aç görək. Bismillah. Açılır ki, harun. Bəh. Bizim ayrı deyil, değil? Hə, ayrıdır. Prosta üstündə şey örtüblər, deyil. Bir dənə dərdin budur da. Yəni, bu boyda oteldə bir dənə dərdin o kravat idi. Qucaqlaşıb yatmayaq da. Bəli, çox gözəl belə otaqdır. Təmiz, səliqəli. Ümumiyyətlə, harun. Mən... Otağın dizaynına baxsaq, bura yarış pit stop olur. Avtomobil temasına bir şeydə, formula yarışları falan keçirilib burada. Yəqin sən düz deyirsən, bəlkə də Şumaxer zat burada dostu ilə qucaqlaşıb yatıb. Əmin sən dostu ilə yatıb deyək. Hamam tualetimizə baxırıq. Bəh, bayaqdan işıqlar yandırmaqdan deyirəm də, kartı qoy ora da. Stəkan var su içməyə, kartdan. Fırçaları qoymaq üçün deyək. 2 dənə tualet kağızı var, dalaşmayasız, ayrı-ayrı qoyublar. İçəri duş almaq üçündür də. Mən bura girsəm, işim qalacam burada içəri. Bomba kimidir? Normaldır, 3 dənə şampun var. Çox qəşəkdir, romantik, avuhavalı, pərdələri, zadı Sveta Muskalıdır. Yuxarıda qiblənin də göstəricisi var, hansı tərəfə qılmaq lazımdır. Hə, bu da şkafımız. Bu da Quran kitabıdır, deyəsən, tərcüməsini də qoyublar bura. Pəncərimizdən də gözəl belə Dubayski görüntü. Promo ilə çölə çıxıb dedik, abu hava ilə tanış olaq. Bu mənim maşın salonu burada. Yolun ortasında dayanmışıq, söhbət eləyirik, arxada bir ton yığılıb. Girdox markedə dedik, ondan bundan alaq. Həyatımda bu qədər çipsini bir arada görməmişim. Qəbilə doyuzduran Twix. Novuydu da. Snickers də var. Özdə bizim pulla 76 manat qiyməti. Meyvələr, bax, nə cür istəsən meyvə var sənə, meyvələr deyirəm. Papaya. Şirlanka xiyarı. Düzdür, xiyar o şey. Papaya, bunu götürək, sarısını. Alırsos sahibi sarısından götürün, daha qəşəkdir, ha. Ay, qahar alırsos. Azərbaycan. Baku. Land of Fire. Land of Prius. Fire getdici. Priuslar şəhəri. Çox interesli meyvədir. Zəhərləni bu gecə rahatlaşacaq axırda. Bizim meyvə almağımıza bax. İngilislər gəlib Azərbaycan marketlərində bir dənə alanda biz gülürük. Bura baxın, hələ burada paketlərə bax. Bu hər gün var. Kilos, kilosu 69 manata. Məsələn, meyvələrdən həblə qoyublar, tam nazadına da baxmaqolur, Sadiq qarpızdan yoxladı. Bizim qarpızları çatmır. Birini mən yoxlayım, müftə şeyi ölürəm yoxlamaqdan ötürü. Klok gətir yığçınə. Alladır uşaqlar, çox superdir, tamı da ləzzətlidir. İlk dəfə də belə banan görürəm. Dolly, Saba, banana, Filippin, Filippin bananı. Hələ, tullara. Meyvələrdən yığırıq ki, gev oteldə test eləyək. Bu nədir ki? Məncə pulsuzdur. Hə, burada pulsuz şey var, nə? Va. 10 ayət. Bizim pulla hardasa 5 manat hüzvə apelsin şirəsi sıxırsan. Burdan sıxır, baba. Amma zor söhbətdə, hə? Azərbaycanda bu dibinə qədər doldurmalıdır, 10 verirəm. Dodaq yeri bıraxsa. Həş elə, bu ağza düz əməli bağla. Sadiq, oy da, ona bax da, qardaşımsın. Xərçəklə. Bəzə xaldinqlər görə qəşə edarım, buza bükübülər, buzun üstündə saxlayıb. Vəhşi lion. Bir dənə. Van. Yığdıq, yığışdırdıq markedi. Gerox, heç vaxt yoxlamadığımız bir iki meyvəyə test eləməqa. İlkin olaraq sift eləyirik bu bayaq çəkdiyimiz apelsin sokunu, təbii ki. Dədəm alı kimi bölüşdürürük. Bismillah. 1 litr de içəri adamın bir dəqiqə. Çox qəşəkdir. Bu papayadır, atayadır, nədir? Səs görə onu. Yaxşı, gəlmiş.
Yemişin biraz tatsız versiyonu ama tatlıdır da yani. Yemişin biraz tatsız versiyonu ama tatlıdır. Söhbete bir şey böyle. Tam Allah çatmır ya. Bir de neyi? Pensilini iyi vurur. Pensilini iyi vurur. Tamı da elə bir pensilindir burası da. İşte sen yeri yemeyi ben hiç başı tutmuyorum. Filipinlerin yediği bananla. Ben de Harun biz bunun kabuğuna pul vermişim. Ayda buna bol da kabuğu var ya bunun. Banan yok desin yani. Birinci defa taptalanmış banan yiyirəm de yani. Bismillah. Şirəsi yoxdur, şirinliyi yoxdur. Qop qurudur inan. Məzbur yedir ya inan sana. Custard apple'dır nədə bu alma yazıblar bura. Nə oldu iyi pisti? Nədəmi yani. Ayda bu nədə? O biri pensilin, bu nəm aptekdir başlayana qədər bu meyvələr. Bismillah. Yox öyle bir şey yaxşıymış. Mango tamına yaxındır. Çox hoşuma gəldi. İndi o şey yiyəndən sonra iyi də xoş gəlməyə başladı. Çox qəribədir. İlk gündən meyvələrə tıxıb ağırlaşdıq. İnşallah ki sabaha ümid edirəm fərqli ab-hava ilə oyanmaraq. Sabahdan işlərimiz başlayır çünki. Nəinki işlərimizi, ağzıma soxarım, ağzıma soxarım, deyəm ki, gətir soxarım. Sabahdan həqiqətən çox ağır səfərlərimiz başlayır. Həm səhrası olsun, həm parklar olsun, nə bilmək. Burada yatağın işığı zadını dəyişmək olur, ona mı? Gecəsi xeyrə qalsın. Səhər tezdəndən otelimizdə səhər yemağımızı yemağa düşmüşük. İstəsəz yumurta, pomidor, omlet, vaflezat da pişirə bilərik. Çox dəxli şeylər götürdüm. Nətər getdi qaqa çörək yemək? Əla, əla. Gedirik safariya ilk turumuza. Görə nə təyyid. Deyə gözləyir axsaqqal. Qəhlən, welcome, welcome, brother. Bismillah. Axırıncı dəfə haçan belə bir maşın eləmişsən, Pasilerin Nissan'da, Səhra'da, Action. Gördüğünüz abı həmişə yaşıl qaf ağacları Birləşmiş Ərəb Əmirliyinin milli ağaclarıdır. Hap ağacların kökləri onlarca metrə qədər uzanır, yəni yerin dərinliklərindəki sulardan içirlər. Beləliklə, səhralıqda illərlə sağ yaşıl qala bilirlər. Geyindirib kesindirirlər yenə. Səhrada falan toz çox olur orada. Ona görə biraz gözümüz, başımız çox toz olmasın deyə. Peşə bağlayır ha. Şeyh. Fake şeyh. Thank you. Saqqalla, zatla da mənə hoşum gedir ama bu stil. Gözəllər deyə, gözəllər. Nə qədər boğuy var ha burada. Ağ örpəklə. Ağ koftayla. Bəli. Necəyəm? Hamı adı karaktidir. Sərt çay süddən zatdan ibarətdir. Karakti çayı. Mənim başıma bir prostina bükümlər. İlk dəfə də belə bir çay içirəm fərqli. Kofa fasondur. Sərtdir amma belə süddən zatdan qəşəng olur. Maraqlı tamı var. Səhrada maşınlar zad olmasın deyə biraz təkəri boşaldırlar. Fikir verin, burada turbaları falan da qoyublar belə ki, aşı beləsə əzilməyək. Yəni ki, aşımağıza da ehtimalımız da var. İnşallah ki, sağ salamat qayıdaq. Fikir verin, burada bir maşın aşıb yanıb dəli. Sadiqin rəngi qaçdı. Daha bəh yapışmağım. Mən ayaqla gedə bilərəm bundan sonra. Gəlin də bu görüntüdən sonra maşında rahat otur da. Aha. Aha. Başlayırıq. Kameraya çok yakın oturmuşam, sıfatımı vidi qaçıb. Bura gələndə, əgər gəlmə fikriniz olsa, qarnınızı doldurub gəlməyin. Mədəm içimdə çalxalanır. İnanın, əlim tərrədi ki, burdan yapışmışam. Məncə özün də tərrədirsən. Deməli kameranı qoyduq o biri maşındakı arxadan bizi çəksin. Çəksin nə bir az. Yəni ha bu öndəki maşın biz ox. Sürüşürlər deyəsən. Ətər tərrəmişəm, ətər tərrəmişəm. Doğma bu maşınlarla təkərin tozunu silə-silə sürüb, burada bu cür bahan maşınları səhrada kamaz edikdilər. Axıncı evdən çıxıb yediğim qoğal içimdə fırlanır. Gəzirik qan.
Yora kalkma, kaç edirem. Vura, vura, yok, vura, yok, vura, yok, vura, yok, vura. Ben fikirleşirdim ki, böyle yerlerde maşın batar kalır. Oooo! Bu da dehşetti, bu da dehşetti. Dehşetti, kardeş. Oy! Kardeş bu aşağıdan. Şimdi ağıldı ay Fəzair. Şimdi ağıldı. Seyranlarımızı saxladıq eləcəlik. İnan ki qum çox ləzzət eləyir də. Özü sərindir, bax təsəvvür aşağıdan kobraza. Bu maşınla bu təpələri çıxmışıq. Burada balaca görsənə bilərik, amma aşağı nə bilmirəm deyil. Çox hündür görən, çox hündürdür. Mən bir dənə qoğal yemişdim, gəldi boğazıma. Yaxşı qoğal da yemisən. Bizə deyir ki, bundan sonra hündür təpədən taxta ilə sürüşəcəksiniz. Hadi koçum, həmişə kimi Sadiqi qabağa verik. Görəyim səni. Fırlandım ey. Buranı çıxmaq da bir əziyyətdir ya. Günəşə kəllat bir dənə. Hadi koçum. Necə şeydi? Super bir şeydi. Dəhşət bir şeydi. Ağzımı qum girdi, nə olsun. Bəs duca buralarda süləndə ox geri qayıtmaq vaxtıdır. Ancaq maşınımız yarı yolda battı. Çox pis ürəyim bulanırdı, valla biraz dayanmamız yaxşı oldu. Nə tər ürək bulantısından nəfsin tökübsə maşın ümumiyyətlə havada qaldı. Hal-hazırda Sadiq çıxarmağa çalışır. Hadi Sadiq, hadi. Maşın 4x-dirsə, Sadiq 9x-9-dur. Bəli, bununla da qaldıq səhranın ortalarında. Axırıncı videomuz. Kömək eləyir! Kömək eləyir! Qaldıq Həqiqətən axşamlar səhrada temperatur düşürmüş. Və deyirlər təhlükəli səhrada gecə qalmaq. İlanlar, əqrəblər çıxır üzə. Sonunda nəhayət ki, kömək gəldi. Əla, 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 əla. Çox, bu qədər. İnşallah ümid edirik ki, bu dəfə tapramoy gedirik kampımıza, batmırıq. Safari turumuzun davam olaraq gəlib çatdıq xudumani bir kampa. Görək, burada nə var yeyib içməyə zada? Burada onu biləm yeyib içməyə babat şeylər olmalıdır. Boy, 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 boy. Artıq karnavaldır ki burada. Qəşək yeyib içməyə olacaq burada. Daha doğrusu üzü yeyib içirlər. Hətta deyərdim ki, bizə yemək saxlamayıblar. Sən zarafat elə. Deyir, gecikmişsiniz, siz yemədiniz, getdiniz. Deyir, yaxşı yerlərin, dadlı ət yerlərini götürübdülər. Aha. Okey. Gözəl şiriniyyatlardan. Yeviş məhəlləmizi götürdü geri. Görək, zarı aparıq. Qardaşımıza yer eləyin görək. Siz? Okey. Hörmətli qonaqları hörmətli yerdə otururlar. Başa düşdüm qədərinə. Sus, çox zət, həmsə orada götürə bilərsiniz. Free? Əgər free. Bizim də dərdimiz sərimiz ancaq free olsun. Gətirir, daşıyır Sadiq bir ücdən. 2-2. Üstünə yazıb 5 dirham, amma dedi pulsuzdur, qaqaş, dedim, yaxşı sən deyən olsun. Bosqana götürüb gərdim, pulsu qoymadılar. Qoy, bura sözü təcəkdim, gəlin buradan götürün için. Şıxlamızı söndürdülər. Raketsa da bari. Sən demə şov başlayırmış, yenə yandıran gədələr. Təsəvvürü hamı yandırır da burada. Biz yaxın oturmuşuq, bizim üstümüzə gələcək. Qardaş bizi yandırmamış əl çəkən deyil, dirəşi bir. Ona deyən olmayıb ki, qaqa onunla oynamaq olmaz. Ona bax, oynamaq nədir, oranı çəkib, o baxsınlar. Bu nədir sən fikir ver, avtoş rəqsidir deyəsən. Nədən? Məncə də, burada rulu döndərməyin filan kursları, nəmi, nəsə. İndi də səhnədən adamlığa çağırırlar. Bu çoban rəqsidir, ya da ki, yun çırpma rəqsi, fikir versən. Ha? Qaqa şaba ortadaş. Uşaq ümumiyyətlə nastreniyası zordur. Sən çıxsan çabuq zad əlindən çıxar, gələk girər kimsə gözünə çıxar. Gül çiçəkli bir qaqaş gəldi indi burada fırlanmağa. Quruq vurur nəsə.
Sadiq də şoya baxa-baxa zövqlə burada yeyir, tıxır. Cəmaatın qabağında bir dənə qab varsa biz hamısını yığıb tökmüşük bura. Qaqaşa baxa-baxa mənim başım fırlandı. Ventilyator hesab boyda fırlanmır ya, bu nədir? A few moments later. Qaqa sasını düzəldir, fırlana-fırlana. Göbələyi açdı. Şir verdin? Qaqam Raydan nəslindən gəlib. 3 days later. 3 weeks later. Qaqam çörək pulunu fırlanmaqdan çıxardır. Many months later. Gör nə ağarsan, gör nə ağarsan. Ola üstünlüyün ətər vurur ha. Ola ola. Qaqam cəmaat isidir. Tozlandıq, yidox, içdox, batdox, çıxdox, safarini qutardıq. Dubai'de en çok çekiliş eləmək istediğim yerlerden biri de Motion Gate idi. Ancak təəssüf, çekilişe icazı vermediler. Düzdür, görüntüler o kadar yaxşı olmasa da gizlincə çektiğim bir iki görüntünü sizden paylaşacağım. Palet eləməyəm, indik. Cəmaat biznes qrubu orada sulan, burada da 20 ayıd, haradasa bizim pulla 10 manat at və başdabının içində qurulanmağa. Arxan sən gəlsən ora. Heç də qurumadı. 8 manat 10 manat getdi. Heç də qurumadı. Mən çox ondan təzə şalvar alsaydım ondan yaxşı idi. Biz də çıxdıq abi kosterə. Həşər. Dubai'da suflenin şirniyatları ilə yola verdik. Yeri gəlmişkən sufle şirniyat evi. İbrahim Paşa Dadaşov 57 Cıdır Atçılıq Mərkəzinin yanında yeni Bakı filialını açdı. 9 ildə dəyişilməyən keyfiyyət. Bir-birindən dadlı tortlar, dəf kimi şirniyatlar. 2024-cü ilin sonuna qədər Harun Məmmədov adı ilə bu Bakı filialına gələnlərə 10% endirim olacaq. Geyrox Cinnes'in rekordlar kitabına daxil olmuş bir akvaparka. Əlimizdə salafanlarla, zatla gəlmişik. Yəni biz iki torbayla falan gəlmişik də yəni. Geyindik, keçindik. Xəritədə yerimiz axtarır. Baterikalar, zatlar buradadır. Oxşam başlayırıq. Məkan da o qədər genişdir ki, xəritə ilə zatla baxırıq hara gedəcək, nə qaracaq. İlk dəfə də akvaparkdayam, yəni çox həyəcanlıyam. Heç bilmirəm sürüşüb eləyə biləcəm yoxsa yox da. Başlayırıq bundan. Baxın, yəni ümumiyyətlə basenin dizaynına baxın. Elə bir dəniz sahili ediblər. Qırağa vurur. Yəni dəhşətdir də, yəni nə bilim. Gedirik heç də. Aa, Sadiq, davay. Oturdun? Ot görək. Oturmuşuq. Tərəfələ bilmirik hələkilik. Qaqaş sağ olsun, kömək elədi. Gedirik hələkilik. Qaz ver, Sadiq, qaz. Sol əlimiz. Qaz ver. Ayağım eləmə, əlində. Ayaqlar da ki. Sürətli yerə gedirik, hə. Bax, üstə şəlalədir, durbadan hazırsan. Harun, qabaqda həyəcanlı yerlər var. Hello, Braza. Bəhtəyan, biz özü ikimizi batacaq. Divara girin, ayağım var. Gəlin. Harun, durun da, qabaq pisdir. Buz kimi su var.
Deməli dalğa vururlar oradan, dalğa aparır. Gəlin, gəlin, gəlin. Gəlin. Oh! Oh! Addım başı bu nəzarətçilər, xilas edicilər hər kəsə diqqət eləyir. Oy da gəlin. Bu bomba şeydi. Nənəyə bax. Sadiq növbətim alınan. Sadiq mənim. Çox möhtəşəm hisslərdir. Çox. Belə gələndə dinə mən görmürəm arxanı. Nənə orada kəruğu belə ucaq. Gedirik biraz daha təhlükəlilərə. Detski yerdən çıxdıq. Daha təhlükəli yerlərə. Üzə bilmirəm deyə suya qarşı qorxum var mənim, düzdür. Amma inşallah ki bir problem olmaz. Onsuz da qoruyucular var. Yəni gözləyirlər ki birdən problem zad olsa. Qalxırıq yavaş-yavaş. Kömək eləyirlər. Deyir düzəldin özünüzü. Sevirməyin özünüzü. Bunda rolasız yoxsa. Qalxırıq. Bala-bala. Ayda bir dənə yox, bir dənə tərsinə getməyək. Tərsinə getməyək, döndə tərsinə yox. Tərsinə yox, tərsinə getməyək Sadiq. Bək, çöyürüm sizi. Öndəyik Sadiq. Dəhşət bir şey idi. Abi bir də var Aru. Ayda. Ayda Sadiq. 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 Aslı varla. Bu da sert idi ha Sadiq. Dərdlədiydi. Salam aleykum. Yarada yarım litr içdim. Orada hə, yarım litr getdi. Ağzıma girdi mənim də. Akvaparka gəlməmişəm heç vaxt. Möhtəcəm bir şeydir. Belə akvapark var ki bizdə gələk. Hello my friend. Baxın orada da bir nəfər var. Hər 10 metrdən bir hər yerdə nəzarət var. Nənə ilə uşaqlar da arxamızda gəlir elə. Hara gedirik bilmirik nəsi. Mənzərə buradan super nə Sadiq. Görə indi hara gedirik? Hələ ki sakitçilikdir. Biri də gəlir. Ay var olma ya deyir. Bəlkiydi Sadiq. Sadiq bu ən bəlkiydi, düz demirəm. Bu dəhşət idi. Harun motor olaraq işləyir. Qaz ver, qaz ver, qaz ver. Motoru. Axının gerisini apar, re bizi. Nəfəsim kəsilmişdi. Nəfəs bizi qoyub gedib. Nəfəsim kəsilmişdi Sadiq. Oğuldum ya, bu nədir? Bir anlıq panikaya düşdüm əkşi. Hə, çabaladım ya bir anlıq. Çox möhtəşəm idi. Dəhşət idi. Suyun içində bir 15-20 dəqiqə gedirsən belə. İnşallah daha işə görək. Başqa nələr tapırıq. Çox deyə çox. Elə bilərsən? Bu da kebablıqdır. Şəllənirsiz qaqa. Qalxırıq yuxarı. Heç vaxt sürüşməmişəm. Valla biraz qorxum var açıq. Çox həyəcanlıyıq. Demə. Görək başımıza nə işlər Sadiq. Hələ kiliyi növbədir. Növbə gözləyirik. İnandırım sizi bilmir ya. Hara sürüşəcəyik, nə sürüşəcəyik. Götürüb gəlmişik. Qarşıda oçeretdir. Çox həyəcanlıyam, çox. Harun çığırtıları eşitdim də bir dənə inarsan. Hazırsan Harun. Deyiləm ama getməliyəm. Gel.
İndi qalxırıq daha üst bir levelə. Abda nəsə dəhşət növbə var. Gözə mən oturum sonra sən. Həm qaranlıq, həm də dəhşət sürətlidir. Adam gic olur. Çox bərk edirsən, bilmirsən də hara gersən amma. Və sonda gəlib düşürsən əbilə dar bir akvaryumun içinə. Cədiriyə. Daşı, daşı. Hələ qalxırıq bu nədirsə. Seri yolda şeydir, Sadiq. Qalx. Çox hündürə gəlmiş yarın. Piramidanın ən üst mərtəbəsindəyik. Yuxarı gəlib çatanda bildox cavabı da cüt getmək olmaz. Heç zat, mənim qam getdi. Birinci Sadiq gedir. Oyda, nəfs oldu bu. Sadiq getdi, Sadiq. Gəlirəm, ən yüksək leveldə, ən yüksək sürətdə mən təsdikdən arxaya çevriləndim. Və bu sürətdə önümü görməmək mən dəhşət dərəcədə həyəcanlandırdı. İki dəfə də özdə tək getdim. Tək vaxta mən qorxusdaysam da Sadiqə biraz. Qorxdum, qorxdum mən. Çığırmağım götürmüşdür. İnanırsınız necə çığırırdım. İndi bundan da həyəcanlarına gedirik. Sadiq gözün alır. Çox dəhşətlidir də ona bax. Yuxarıda fırana fırana gəlirlər. Bir bura. Biz də bir sift eləyək. Necə darı? Sadiq dəhşətlidir. Oyda. Sadiq ona bax. O nə qışqırıq idi ay Sadiq. Harun rəncim ağrıdı da O nə hündürlüyü idi, qalxdı düşdü. Ha bu dəfə oxşar amma daha sərtinə miniroq. Əli belə də Harun. Harun, məncə bu obüsündən daha həyəcanlı idi. Namaz qılmağa yerləri də var. İndi gedirik namazımızı qılmağa. Amma onu bilirəm ki, konkret olaraq, yəni elə bilin ki, bizi bir 5 dəfə hündürdən aşağı tulluyurdular. 35 yaşıma qədər belə həyəcan yaşamamışam. Mən belə şeylər olmayıb. Uşaqlığımı elə yaşadım, bir hələ indi mən. Möhtəşəm idi.
Yəni həqiqətən namaz otağının zadını fikirləşməyə çox yaxşıdır. Rahat ibadətimiz etdik. Həm də otağın temperaturu çox qəşəngdir. Yəni belə sol zad gəlib eləyəndə insan üşüyə bilmir. Həqiqətən bunları fikirləşməkləri çox yaxşıdır. 5 saat orada ayaqqabaq da aram. Sonradan yadıma düşür ki, ayaq yalın gəlmişik biz. Sadiq, məncə buna gedək. Qəşəngdir. Camaat prosta panikdə gəlir bu sifətdə. Gəlin görək. Üstünü bax soğarın, səhər soyuq idi. Harını itirdik. Özümü tanıqda batmış insanlar kimi hiss elədim. Oydu, dərinləşir elədim. Cenk! Cenk! Vəhşi bir balina Atlantis okeana hücum eləyir. Yönü bəlli deyil. Sadık bura dəhşət dalğalıdır. Belə şeylər götürmüşük, Sadiqdə də burada var. Görək nə qararıq, başımıza nələr gəlir. Qalxırıq özlə nəyi var yuxarıya. Dəhşət. Fikir verin, dəhşətdir ay ama. Yürək, inan ki eləmirəm ama gedədim. Özümü biraz düzgün atmadım, əyri-üyrü düşdüm, ama nəsə getdim. Sadiq də bəh gəlir, yazıq bir yerə çatanda yumurlanıb yıxıldı. Uzaqdan bir balaca kamerama düşmüşdü belə. Yıxılmışdım! Yıxılmışdım! Ha, bura düşən yeri çox dərindir deyə mən abından sürüşmədim. Sadiq amma dedi ki, mən sürüşəcəm, amma o da düşəcəyi yerin dərin olduğunu bilmir. Yazıq batır. Son olaraq Sadiqin azığına mən də bir də sürətlisinə girdim. Sadiq! Bizdə əndirabadi səslər olduğunu abralarda kəşf elədik. Dəhşət idi. Bəsdir qardaş, bugünlük bəsdir. Nəhayət ki, üzdük, qutardıq. Üzmədik, sürüşdük. Çox möhtəşəm bir gün oldu, həqiqətən. Çox ləzzət elədik. İndi də gedirik akvariuma buradan çıxıb. Bura girişdir, ayda. Necə gözəldir Sadiq. Qəribə bir aras var, 3D kimi də. Aşağısından baxırsan başqa şeydir, yuxarısından baxırsan başqa şeydir. Baxıram o bir-birindən möhtəşəm fərqli balıqlara və deyirəm ki, həqiqətən də Allahın yer üzündə yaydığı canlılarda yəqinliklə inananlar üçün Allahın varlığını və qüdrətini göstərən dəlillər vardır. Oyda, Harun, yaxına ged, yaxına ged. Baş gecəlləndirir. O, buydu da. Harun, səndən böyüdür, Harun. Birinci elə bildim maket deyir. Kimsə ailəvidirlər, oyda onun, baxma onuma. Çox böyük balıqlardır. Çox böyüdürlər. İlk dəfə də belə balıqlar görəm. Hello. Şey adamlar olur, durur-durur, dən söz deyir ağzım var, onlar olur. Wolfcars'ın sahibi Ali bəy bizi bugün qonaq eləyib. İndi geyirik maşınlara zada baxmağa. Məncə maraqlı keçər bu günümüzdə. Nəhayət ki, gəlib çatdıq. Salamu aleyküm, əsəl. Salamu aleyküm, əsəl. Tefana gəlir. Yaxşı olun. Yaxşı olun.
Biz rentekar olarak artık son 4 ildir Dubai'de fəaliyyət göstəririk. 42'ye yakın avtomobilimiz var ve her segmentte bizim maşınlarımız var. Yani ister ekonom klas, ister komfort ve sport avtomobillerimiz de mevcuttur. Son 1 ilde biz servis fəaliyyətimizi göstəririk. Yani ki istənilən avtomobili biz servis eləyə bilərik. Ve buradaki yaşayan Azərbaycanlılar da bizə müraciət eləyə bilərlər. Hayatımda ilk defa Wolf Cars'da sport maşını sift eləyəcəm. Ali kardeş, ben sifte. Dəhşət. Posterin adrenalin qələt eləyir bu yanda. Sən deyim, burada babat da cərimələr var ha. Qırmızı işıqdan keçdisə, qəza törətmədisə 4000 manat. 4000 manat. Bizim pulla deyirsiniz. Bizim pulla. Amma qəza törətdisə 23000 manat. Rəngim ağardı evdədir. Qorxduğumu bəlli eləməməyə çalışıram. Gəlib çatdıq Dubai mala. Dubai'nin bir də ən üstün cəhəti odur ki, təhlükəsizlik. Maşının açarını istənilən yerə qoyun, gəlib görəcəksiniz elə eyni yerdə. Dubai Mall, dünyanın ən böyük ticarət mərkəzi. Həqiqətən çox zırıltı bir yerdir. Adamların tualeti də elə bir rəsim qaleriyası, sərgizatdır. Ha, bu da elə tualetdə nəyi bəyəndin, bəyənmədin dəyərləndirib eləyirsən. Vay, gecəyin Burakın yeri dabdaymış. Amma hözü deyəsən qurumuşdu. Burç Xalifa, dünyanın ən böyük binası. Nəhayət abını da yaxından gördük. Dubai Mall'dan çıxıb elə axşam gəlib çatdıq ağır bir ərəb məclisinə. Havu da elə hər kəsdən görüşənə qədər deyirsən ki, indi gəlib səhər açılacaq. Çünki məclisə təzə biri gələn kimi hamı ayağa qalxır və sağdan sola hər kəslə görüşə-görüşə getməlisən. Arkadaş, kofe deyil, damar deyil buna. Burada özü de adettendi. İçtin kurtardın, verdin ise tezden dolduracağız. Geri içip kurtarandan sonra sirkeleyip veresin. Bir defa dostumdan gelmiş Abu Dhabi'de, öyle verir, süzür, verir, süzür, başa düşmür dedi. Ahir dedi ki, kardeş, böyle. Titretmeme baktı, tez götürürüm. Obşim abi qəbilədi tayfamı yığışıb bir yerə. Şeyxin dəvəsi birinci yerə çıxdığı üçün 300 min dollar mükafat veriblər, o da bir neçə gün yevişmaq verəcək. Obşim Əlim bəy, dəvənin mübarək bazlığına yığışmışıq da. Elə bir şey. Sütlü çay. Sütlü karak. Çay. Zəncəfilsiz. Dəvə südü ilə xüsusi olan. Dəvə südü ilə. Dəvə südü ilə ilk sayımızı içirik. Ümumiyyətlə ilk dəvə südü içməmişəm. Bismillah. Çox ləzzətlidir. Fərqlidir. Mən ümumiyyətlə çay xoram. Fərqli bir dal oldu. Karamel. Həqiqətən çox qəribədir. Dəvə südümdə də dadı gözləmir. Çox da süddən başımızı qatmayın, birazdan quzu olacaq. Yevişmək olacaq, ey biraz. 100%. Quzunu gətirirlər, parçalayacaq indi. Bu ərəb məclislərində bir dənə bir şey narahat edir ki, elə bil ona görə gec gəlməlisən. Tez gəldinsə, görsən burada 50 nəfər var. 50 nəfər gələndə hər dəfəsində gəlir durasan, salamlaşırsan, oturasan. Yəni bax indi tezdən. Yenə dururuq, hə? Durduq. Oturan yerdə salam vermək olmaz? Yox. Durub oturmaqdan presidan ayaqlarımız ağrımış, yolda ki, bu əzələ yığmışam. Elə elə ki, biz bir də burası gələrəmizdən. Yenə duram ayağa, day deyir ki, otur. Qağış gəlir oradan, üstümə belə gəlir, mən deyirəm salam verməyə gəlir, salam verirəm, durub. Sən də mən çay stəkanımı istəyirmiş ki, və götür. Bizi də oynatsalar işte. Bunların milli oyunlarıdır. Mənim də dəvəm 300 min dolar qazansa, mən də oynayaram, yəni normal bir şeydir. Hətta yallı gedirsən də burada. Artıq saat yarımda oturmuşuq, hələ ki, yemaqdan, zatdan bir xəbər yoxdur, ölü qacından. Nəsə, aktivlik var. Yemək olmayacaq deyirsən, gedirlər. Nəsə deyirsən, yemək olmayacaq deyirlər, durun dağılış. Getdilər orada yeməyə. Çağırır. Gəl. Nəvə otobüsü, yemək qalmadı o süfrədə ta. Elə bir deyora gətirəcəklər, nə? Sümükdən, zatdan qalsa atarsın bura. Hamı elə sıx oturub ki, siz gəlməyin də, yəni qardaş.
Sadiq nəsə iyrəndi, gördü ki, hamı əllə belə sürüt deyir. Sadiq. Sadiq, quzu deyə dağıtlıdır, gəl. Şeyxlər dağılışandan sonra girişmişik söhbətə. Sadiq yemək yiyənməyib bananlara girişir. Gəldik dünyanın ən böyük gül bağı Miracle Garden'a. Nə də? Gözəldir, dənyan harun. O qədər gözəl havası var. Yəni oksigen bolluğu var. Çox ləzzətli havası var. Adam istəyir ki, heç burdan ayrılmasın. Elə relax, sakit buralara gəzəsən. Miracle Garden'da 50 milyondan çox çiçək və 250 milyondan çox bitki var. Miracle Garden və burdakı bir kişi Guinness'in rekordlar kitabına daxil olub. Bura günə nə az nə çox, 700 mililitrədən çox su gedir. Bu gözəllikləri görməyimizə səbəb olduğu üçün World Travel-ə xüsusi minnətdarlığımızı bildiririk. Həqiqətən transferlərimizi, turlarımızı çox yüksək səviyyədə təşkil etdi. Qiymətlər də çox uyğun idi. Yəni birinci dəfədir ki, bu qədər uyğun qiymətlər görürdük. Deyirdik, gəl bu Dubai-də bahalı yerdə biz nətə, nə var cəhə, amma baxırsan ki, yox. Burada da bir sudan quru çıxmaq olarmış. Həmçinin xüsusi olaraq World Travel bizə bildirib ki, yəni bizim adımızla gəlsəz ora, nəsə tur falan alsaz, bir də bizim adımızı da versəz sizə xüsusi endirimlər olacaq. Yəni bunu unutmayın. 20%-dan 10%-dan uzaqdan endirim eləyəcəklər, yəni biraz da qabağa düşəcəksiniz. Biz də davam edirik Geyrovindi Sky Dubai-ya. Gəldik Emirates Mall-a, bura da çox zırıltı bir yerdir. Sky Dubai-ya daxil olmaq üçün də dayandıq növbəyə. Giriş bilərziklərimizi taxtılar. World Travel sağ olsun, online hər bir şey təşkil eləmişdi. Çox rahatdır. Sən o tretdə də çox gözləmişsən. Bəli. Çox rahat oldu hər şey. Sağ olsunlar, hər şeyi möhtəşəm təşkil eləyiblər. Abuda paltarlarımızı zad almaq üçün dayandıq təzələnən növbəyə. Növbəmiz çatdı, xanıma dedik ki, bizə 43 ayaqqabıdan, XL paltardan zaddan bir şey versin. Abıqağaç da əlcəklər verdi. Yeri gəlmişkən ablar hamısı World Travel-ın təşkil etdiyi biletlərə daxil idi. Heç zat, əynimizi zadımızı dəyişək, yaşaq bilə kodlu şqaflarımız da var. Yoxlayırıq, ayağım içində üzülmüş, biraz balaca götürmək lazımdı idi. Giyindox, keçindox. İndi keçirik, hara? Girişə, Sky Dubai-ya. Girişə. Qarı yerə. İnanırsınız, Razmir zadı, əhqabın ipi zadı, necə gəldi basıb geymişik. Körək, biz soyuğu hiss eləyək. Yəni papaq zad taxın. Deyirdi, mən üşüməyəcəm, zadı ki, papaq zad taxmaq istəyir. Mənfi 4 dərəcə. Oh. Amma bombadır ya havası. Qarın zadı. Damat çölde qısaqolda gəlsək, biz burada. O tərəf yaydı, bu tərəf qış. Birdən necə qəribədir ya. Çox soyuqdur, çox əladır. Fərqli hisslərdir, birdən-birə yazdan müşə keçmək. Qalxaq, bir sift eləyək. Bir şey sürüşürük. Qarın zadı sındırmasam yaxşıdır, buzlu zadı. Thank you. Sür Arun. Daşı. Getdi. Çox qalxacaq. Geyirik zipline-a, gələn kimi dedi bir dənə bir reis yoxlayaq görək. Ən həyəcanlısına. Şükürüm ağa. Okay. Thank you. Qalxırıq. Harun işi havası dəyişir. Harun üçün rəngi dəyişib, rəngi üçün dəyişir. Biraz hündürə qalxan kimi. Ooo, hələ rastlarım. Hə, nə olub, bir yerdə deyən görür. Zor da, hə? Yox, deyil zor. Sirkələnsə qorxma, ya. Ha, hündürlüyünə bax, Harun, gör, oradan gəlirmişlər. Göyə bax, ancaq yerə baxma. Babak da hündürlüyüm var, ha, sən deyin. Bədənimə bir dənə rahatçılıq gəldi. Rəngin ağarmış dənə şey. Dilim qurudu. Zipline nətər gedəcəm, yəni bilmirəm də. Bu boyda hündür bilmirdim. Ayaqlarım əsdi, öldüm inan. Dubayın içində gəlib işinəcəyimi, əlimi sidəcəyimi təsəvvür eləməzdim Sadiq.
xalac etmək istəmir Sadiq. Bayaqdan dirənibdi. Xalac edəmir deyəsən. Bayaqdan bu boyda milləti gözlədir o da. Qınamıram, eynən mənim kimidir. Getmədi, getmədi. Soyundururlar. Gedənə yaxında içimdə pis hisslər var. Sən qoyaq getməyək. Habiyə dedikləri, nə oldu sana, nə oldu böylə? Xala kimi, mən də oraya geyib deyəcəm, getmirəm. Sadiq gedir. Növbəti də mənəm. Getdin Sadiq. Bismillah. Bismillah. Oh, Allah, super, maşallah. Har ləzzət eləyir də. İndi yerlənəcəm. Ya, relax, okay? Okay, bir. Ah! Ah! Sadiq! Ah! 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 Qorxdun, hə? Soyuq düzümə vurur. Soyuğun ayındasın, hə? Dondum. Qəşəng idi amma. Süper idi, zindir idi. Papaqlığa verməyib, gedirik amma. Thank you. Məli, snow bumperdən ədən aparır məni. Və görürsünüz buralardan belə sürüşə-sürüşə gedir. Biz yuxarı qalxmalıyıq. Dondum, dondum. Moşlu gedir, ha. Moşlu gedir, ha. Mən qırağa çıxıb düşməsəm yaxşı. Çox süper idi, çox. Süper gəldim. Gəlmişik şardan sürüşə. Əydi mi? Yıxılmışdı mi? Abda da nə qədər növbə var. O şarikin içində bilmirəm biz nə tərif balansımızı saxlayacaq. Mən normal olacaq. İki şardır harun, bir də özüm şar. Ev üç şar fırlanacaq da yəni. Sadiq görüyüm səni. Bu boyda cəmal sənə gözləyir. Görüyüm Sadiq. Getdi Sadiq. İlişim qaldım burada. İlişim içində qalmışam. Gədə əziyyət çəkdi la. İndi Harun gəlir. Əncir ol ola. Çıxa bilmir. Sənə mən nə dedim? Sənə dedim ilişib qalacağım içində. Qalmışdım ortada ye. Belim bütün sürtündü buzladı mı ya? 20 saniye içində qalmışam. Vurram getmir. Vurram. Qaqa gəlir. Vurram. Vurram. Sadiq amma məncə gözəl günlərdən biri oldu bu da. Həqiqətən çox möhtəşəm gün idi. Bir də düşünün bu soyuq gündən çıxıb istiyam. Oh, isti ləzzət edir. İsti gəlir. Oh. Parlandıyım da parlandı nasıl. Çox ləzzət elədi. Buna bax, parlanda kişi istiyə çıxdı buna bax. Elə parlaya girmişik. Belə dəyərli izləyicilər, abi ilə də Dubai səfərimiz qutardı. Ümid edirəm ki, xoşunuza gəldi. Hər şey yaxşı oldu. Növbəti videolarda görüşənə dək kanalımıza abunə olmağı, videoları like etməyi unutmayın. Biraz dəstək olun ki, inşallah yenə də xarici səfərlərə gedək, çəkək, göstərək, tamaşa edək. Ümumiyyətlə düşünürəm bu ağzıma sox. Sağ ol, sağ ol. Ağzıma sox.